Siroz bildiğimiz gibi karaciğerin fibroz toxumayla, sert toxumayla əvəz olunmasıdır. Bu prosesdir. Karaciğerin özünün o normal, təbii, yumuşak toxuması, parenximası yavaş-yavaş çapıqlaşır. Və bir siroz xəstəliyi əmələ gəlir. Bəli, bu belə. Deyəlim, bir 30-40 il bundan əvvəl siroz artıq meydana gəldisə, müalicə olunmayan və geriyə dönməyən bir proses kimi qəbul olunur. Çünki siroz varsa da bu düzəlməz. Amma son illərki təcrübələr göstərdi ki, birinci, sirrozu əmələ gətirən səbəb aradan qaldırılarsa, sirroz müəyyən dərəcədə düzələ bilər, bəzən də çox-çox ciddi şəkildə aradan qalxa bilər. Yəni, bu qədər. Bu nə vaxt ola bilər? Deyəlim, sirrozun səbəbi alkoqoldur. Alkoqol sirrozu. Bu dünya təcrübəsi də var. Şəxsi təcrübəmizdə onu göstərir ki, elə ki, insan İçkini tərgitdi, həmin o qaraciyər hətta sirrotik vəziyyətə düşmüş, hətta ağırlaşmış, deyəlim, dekompensasiya deyirik, ağırlaşmış formaları belə zaman içərisində geriyə dönür və qaraciyər yaxşılaşır. Bəzən düşünürdün ki, bu adam 1-2 il yaşamaz, amma bir dün 10 il, 20 il, 30 il belə o qaraciyərlə yaşaya bilirlər. Yəni, səbəb aradan qalxanda sirrozun düzəlmə şansı var. Və yaxud da hepatit B olsun, müalicə olunarsa belə xəstələr illərlə yaşayırlar. Heç transplantasiyaya ehtiyacı olmur. Son illər hepatit C-nin də sağalması, artıq dərmanların olması, hepatit C-nin qarşısının alınması nələ qədər hepatit C-yə bağlı olan sirrozlar da bir də görürsən ki, artıq görürük ki, yavaş-yavaş düzələ bilirlər. Hətta bilirsiniz, son illər qaraciyər xəstəliklərinin diagnostikasında bir elastografiya cihazı var. Bundan qaraciyərin bərkimə dərəcəsini ölçürük. Bu da bizə çox kömək eləyir. Xüsusən də bu sirrozun get-gedə düzəlməsini yoxlayıb yoxlamamaq üçün. Bu da bizə imkan verir ki, xəstələrə artıq xəstəliyin gedişini izləyə bilək. Bu bir, əgər olur cəntəbabətdə heç vaxt bir şey hər şeyi sağaltmaz, vaxt hər şeyi aradan qaldırmaz. Elə ki, səbəbin aradan qaldırırsan və başqa bir misalda deyim, çox yayğın olan son illər ortaya çıxan bir səbəb bu piylənməyə bağlı. Artıq piylənməyə bağlı qaraciyər sirrozu ən çox rast gələn formadır. Bugünkü gündə təxminən 35-40%-ni təşkil edir sirrozların. Bu çox böyük göstəricidir. Son illər hepatit B-yə və C-yə bağlı qaraciyər sirrozları azalır. Alkoqola bağlı sirroz yerində sayır, necə var elədir. Amma yağlanmaya, piylənməyə bağlı qaraciyər sirrozu dünyada da bizdə də artmaqdadır. Bunlarda əgər piylənmə aradan qaldırılarsa, sirroz da düzələ bilir. Bizim şəxsi təcrübəmizdə də var. Xəstə kök, piyli bir xəstə gəlir, bariatrik əməliyyat olunur. Əməliyyat vaxtı baxır, görürsən, qaraciyəri sirroz. Buna bariatrik əməliyyat olunur. Arıqlayır, aradan bir 5 ildən, 6 ildən sonra bir başqa bir səbəbə görə qaraciyərini yoxlayır. Baxırsan, əməliyyat vaxtı, vaxtı elastografiya vaxtı baxır, görürsən ki, artıq sirroz demək olaraq geriyə inkişaf edir. Qaraciyər düzəlib.